Tamaş Zeyn bölməsinə aid daha bir məsələ izah edəcəm. Bu məsələ Tural Əkbərovun məsələlər kitabındandır. Ürəyin aortaya vurduğu qanın miqdarı 12 N olmuşdur. Həmin müddət ərzində aşağı boş venadan ürəyə qayıdan qanın miqdarı 25% olarsa, yuxarı boş venadan gələn qanın miqdarını tapın. Dedik ki, normal halda yuxarı və aşağı boş venadan qayıdan qanın miqdarı aortaya vurulan qanın miqdarına bərabərdir. Demək, aortaya vurulan qan nə qədər olmuşdur? 12 N olmuşdur və 25%-i aşağı boş vena ilə gəlir. Demək, yuxarı boş vena nə qədər qalır? 75%. Biz nə etməliyik? 12-nin 75%-ini tapmalıyıq. 12 vur 75 böl 100, yəni 12-nin 4-də 3-ü, bu da eləyəcək 9 N. 12N-in 4-3-ünü hesablayırıq. Məsələnin cavabı olur 9N.